Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmün əhl-i beyt əshablan üzərinə olsun. Uca Allahuta bizi, ailəmizi, övradlarımızı qorusun. Uca Allahuta bizləri hər zaman xeyir işlərin müvəffəq eləsin. Baxın, Allah Quran-ı Kərimdə çox gözəl bizləri açıqlayır. Həqiqətən də insan Allah'a şərik qoşmaqdan qorxmalıdır. Anca Allahdan istəməli. Yəni Allahı qoyub ya övlüyə, ya imam, ya filan kəs olmaz, subhanallah. Baxın Allahuta bizlərə İbrahim İbrahim Əleyhəssalamın hekayəsini bildirir. Yəni İbrahim əleyhəssalamın atasına olan nədir dialoqu. Onlara belə demişdi. İtqal li abiyi və qəumihə mə təbüdun. Atasına və qəumünə belə deyirsiniz, siz nəyə ibadət edirsiniz? Qal nəbüd asnəmən. Biz büttərlə ibadət edirik, subhanallah. Qal həl yəsməunukun izəduun? Deyir ki, siz onlara dönə siz eşidilər? Subhanallah. 1-ci sual. Eşidilər? Yox. Həmçinin Allahdan başqa Kömək istəyənlər zamanımızda qəbir daş, imam övlü eşidirlər? Yox. Av yanfaunakum aw yadurun. Onlar sizə zərər və ya fayda və zərər verə bilirlər? Sual şərsi. Yox. Çünki sale insan Allah ondan razı olsun, o Allah dərgahındadır, subhanallah. Yaxşı əməllər edib ki, cənnəti qazansın, subhanallah. Allah ondan razı olsun. Qalu bel vacidna aba ana. Biz atalarımızdan belə görmüşük. Kezelike yefalun belə idirdilər, subhanallah. Bax, dəlil yoxdur. Subhanəllahi. İbrahimə sənə dedi əksinə xeyr. Bu Şuara surəsini oxuya bilərsən. Şuara surəsi 70-ci ayədən neynir, başlayır. Desiniz Allahdan baş ibadat etdikləriniz heç bir şey fayda verə bilməzdir. Allazi xaləqani fa huwa yahdin. Məni yaradan Allahdır, doğru yola yönəldəndən odur. Subhanallah. -ləzi və ləzi huwa yut'imunu və yesqin. Məni yedizdirən, içizdirən odur. Subhanallah. Və izə maridtu fa huwa yashfin, xəstəlanda mənə şəfa verən odur. Və ləz yümitunu thumma yuhyin. Mənə öldürüb dirildən də odur. Subhanallah. Yəni İbrahim Əleyhissəllahu nə deyirdi? Yəni bütün bunları edən Allahdır. Allahdan başqa şəfa verən yox, öldürüb dirildən yox, ruzı verən yox. Elə o zaman ibadət yans Allah əyində. Subhanallah. Həqiqətən də möhtəşəm ayələr. Oxuyun Şuara surəsi 70-ci ayədən ta 83-cü ayəyə qədər oxuyun. Uca Allah ata bizlə hər zaman xeyir işlərinə müvəffəq eləsin, Uca Allah ata dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Amin.